Rusiya son vasitəyə əl atacaq. İrəvanda qanlar töküləcək. Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını tərk etməyə hazırlaşır. Axaras xəbər verir ki, bu sözləri politoloq İlxan Şahinoğlu Ermənistan baş naziri Nikol Paşinyanın 23 noyabrda Minskdə keçiriləcək KTMT sammitində iştirakdan imtina etməsi haqda qeyd edib. O bildirib ki, Ermənistan Rusiyanı qərbə dəyişmək üçün əlindən gələn edir. Kreml Paşinyanı dayandırmaq üçün daha təsirli alətlərə əl atacaq. Gələn il qanlar töküləcək. Ermənistanın bəlalarında Azərbaycanlar günahkar deyil, Akopyan. Biz tez-tez səhiflərin, nöqsanların və cinayətlərin səbəblərini Ermənistandan kənarda axtarırıq. Deyirik ki, ruslar günahkardır, türklər günahkardır, Azərbaycanlar günahkardır, dünya günahkardır. Ermənistanın yaşayış yerlərinə çoxsaylı səfərlərim zamanı mən bir neçə həyəcan verici hadisə və tendensiya gördüm ki, bunlarda nə ruslar, nə türklər, nə azərbaycanlılar, nə də dünya günahkardır. Yeni Press az xəbər verir ki, bu barədə erməni jurnalist Tatul Akopyan Facebook səhifəsində yazıb. Məsələn, Ermənistanın kəndləri, xüsusən də sərhədyanı kəndlər qozalmaqda davam edir. Ailə qurmaq istəməyən gənclərin sayı hədsiz həddə çatıb. Əhalinin sərhəd kəndlərinə, rayon mərkəzinə, İrəvana və ya imkan daxilində xaricə köçmək arzusu var. Bunun niyə baş verdiyini öyrəniləcək bir mövzudur. Və bu yeni hadisə deyil, əlbəttə ki, Sovet dönəminin son illərinin tendensiyasıdır, o bildirib. Ermənilər hərbi xidmətə görə vətəndaşlıqdan imtina edir. Bizim əlimizdə statistik rəqəmlər var. Həqiqi hərbi xidmət çağırışçılarımızın sayı ildən ilə azalıb. Son 15 ildə hər il əvvəlki ilə nisbətən daha az çağırışçı olur. Axaras xəbər verir ki, bu sözləri Ermənistan parlamentinin hakim mülki müqavilə fraksiyasından olan deputatı Ayk Sarkisyan jurnalistlərlə görüşündə deyib. O bildirib ki, bu statistika narahatlıq doğurur. Vətəndaşlar xidmət etmək istəmirlər. Hərbi xidmətdən yaymaq üçün ölkədən gedirlər və vətəndaşlıqdan imtina edirlər. 2010-cu ildə bizdə 44 mindən çox çağırışçı var idi. Sonrakı 9 il ərzində bu rəqəm 44% azalıb. Hazırda 24 mindir. Ermənistan Türkiyə vilayətinə çevrilə bilər. Mənim fikrimcə Ermənistanın KTMT-dən çıxması qaçılmazdır. Bu o deməkdir ki, Ermənistan Rusiyadan ayrı, Rusiya isə Ermənistandan ayrı yaşayacaq. Konkret az xəbər verir ki, bunu rusiyalı politoloq və şərqşünas Yevgeni Satanovski deyib. O bildirib ki, Rusiya istimaiyyəti üçün erməni gündəmi bitib. Ermənistanın Rusiya ilə münasibətlərində nələrin baş verəcəyini heç kim proqnozlaşdıra bilməz. Bütün bunların necə bitəcəyi sırf Ermənistan rəhbərliyinin işidir. Sonra isə bu, erməni xalqının mövqeyindən asılıdır, deyə Satanovski qeyd edib. Rusiyalı politoloqun sözlərinə görə, Paşinyan ona görə hakimiyyətə gəlib ki, Rusiyanın Ermənistandakı varlığını aradan qaldırsın. Ermənistanda NATO bloku olsun. Bunu Ermənistan üçün necə bitəcəyi Paşinyana qətiyyən maraqlı deyil. Bu baxımdan o Zelenskiyə bənzəyir. Onları eyni adamlar və eyni məqsədlərlə hakimiyyətə gətirdilər, deyə Satanovski əlavə edib. Politoloqun fikrincə Ermənistan Türkiyə vilayətinə çevrilə bilər. Əgər işlər belə davam edərsə, o zaman Ermənistan Türkiyənin vilayətinə çevrilə bilər. Görünür, Ermənistan əhalisi baş verənlərdən razıdır. Mən Erdoğanı tanıyıram. Nə dediyini çox gözəl anlayıram, nə etdiyini görürəm. Necə olur ki, bundan xəbərsiz olasan, deyə Satanovski əlavə edib. Ermənistan ordusunda özbaşınalıq. 74 hərbiçi ölüb, intiharlar artıb. Sentyabr ayı üzrə olan rəsmi rəqəmlərə görə silahlı qüvvələrdə 74 ölüm halı qeyd alınıb. Səbəblərə gəlincə, atəşkəs rejiminin pozulması nəticəsində 19 hərbiçisi döyüş şəraitində, 55 nəfər isə geri döyüş şəraitində əlaç olub. Konkret az xəbər verir ki, bunu müdafiə və təhlükəsizlik sahəsində mülkü nəzarət üzrə koordinator Nazeli Movsesyan Panorama AMA açıqlayıb. Onun sözlərinə görə, həmin rəqəm Müdafiə Nazirliyinə Baş Prokurorluğa ünvanlanmış sorğulara verilən cavablar və kütləvi informasiya vasitələrində dərc edilmiş yazılar nəticəsində ümumiləşdirilib. O müqayisə üçün deyib ki, ötən ilin yanvar-oktyabr ayları ərzində 56 ölüm faktı qeyd alınmışdı. Onlardan da 14-ü döyüş şəraitində, 42-si geri döyüş şəraitində baş verib. Başqa sözlə, 2023-cü ildə geri döyüş şəraitində ölənlərin sayı 31% artıb.
Buna səbəb yanvar ayında Azad kəndinin sığınacağında baş vermiş yanğın nəticəsində 15 hərbiçinin həlak olmasıdır. Bu onu göstərir ki, təhlükəsizlik qaydalarına riayət olunması üçün müvafiq alt strukturların olmaması ilə bağlı böyük problem var. Nazeli Movsesyan deyib, ekspert ordudakı intihar hallarının artmasından narahat olduqlarını vurğulayıb. Bu il ərzində bizdə artıq 9 intihar hadisəsi qeyd alınıb. 2022-ci il ərzində isə 6 hadisə qeyd alınmışdı. Bu çox ciddi problemdir. Orduda nizam intizamdan kənar münasibətlərin nəticəsidir. Belə hallarda buna uyğun araşdırılmalıdır. Halbuki statistika halların davam etdiyini göstərir. Çox təəssüf ki, sayı artır. Bu ilin 10 ay ərzində 3 əsgər yoldaşları tərəfindən qəsdən öldürülüb. 2022-ci ildə 3 qətil hadisəsi qeyd alınmışdı. Müdafiə və təhlükəsizlik sahəsində mülkü nəzarət üzrə koordinator, Müdafiə Nazirliyinin silahlı qüvvələrdə qurbanların, intiharların və qətillərin sayını gizlətməkdə suçlayıb. Qeyd edək ki, Ermənistan parlamentinin deputatı Hayk Sarkisyan da bugün jurnalistlərə açıqlamasında ordudakı vəziyyətdən narazılıq etmişdi. Əlimizdə statistik rəqəmlər göstərir ki, çağırışçılarımızın sayı ildən ilə azalıb. Bu narahatlıq doğurur. Deputatın sözlərinə görə, çağırışçı sayının azalması son 15 il ərzində müşahidə olunur. O bildirib ki, vətəndaşlar xidmət etmək istəmir. Müxtəlif yollarla ölkədən gedir. Vətəndaşlıqdan çıxırlar. Sarkisyan 2010-2019-cu illərdə çağırışçılarla bağlı məlumatları təqdim edib. 2010-cu ildə bizdə 44 mindən çox çağırışçı var idi və sonraki 9 ildə bu rəqəm 44% azalıb. Hərbi qulluqçuların sayı 44 mindən 24 minə düşüb. Qanlı toqquşma planı işə düşür. İkinci cəbhə Bakıya qarşı açılacaq. Asif Nərmanlı qeyd edir ki, Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrellin son açıqlaması Qərbin Azərbaycanın Ermənistana hücum edəcəyi ittihamını informasiya müstəvisindən rəsmi səviyyəyə yüksəltməsi deməkdir. Borrell bildirir ki, Azərbaycana Ermənistanın ərazi bütövlüyü pozulmasının ağır nəticələrinin olacağı haqda xəbərdarlıq ediblər. Qəribə situasiya yaranıb. Rəsmi Bakı hansısa hücum hazırlığının olmadığını deyir. Hətta hücum ittihamlarının istinad nöqtəsi olan Zəngəzur dəhlizinə marağın etdiyini bəyan edib. Qarabağda antiterror tədbirlərindən sonra hərbi müstəvidə də hansısa hərəkətlik yoxdur. Əksinə Azərbaycan sülh gündəliyini önə çıxarıb, buna rəğmən ittihamlar dayanmır, əksinə daha da artır və Bakının bütün açıqlamaları təkzibləri göz ardı edilir. Bütün bunlar Cənubi Qafqazda müəyyən ssenarilərin tətbiqinə hazırlığın tərkib hissəsidir və hədəf məlumdur. Cari hədəf Cənubi Qafqazda Ermənistan üzərinə möhkəmlənmək, orta müddətli hədəf Rusiyanı Ermənistandan çıxarmaq, bölgədə mövqelərini zəiflətmək, uzaq müddətli hədəf dəhlizlər uğrunda mübarizədə orta dəhlizin önünü kəsmək üçün yeni münaqişə ocağı yaratmaq, bu marşrutda təsir imkanları qazanmaq. Cari hədəf istiqamətində intensiv addımlar atılır. Fransa Ermənistanın silahlandırılmasını və ordusunun yenidən dizayn edilməsini üzərinə götürüb. Avropa İttifaqının müşahidə missiyasının sayı artırılır. Avropa İttifaqı üzvü olmayan Kanadanın müşahidə missiyasına qoşulması, NATO-nun bu missiya adı altında Ermənistana daxil olması kimi də qəbul edilə bilər. Ermənistana hərbi yardım təkcə Fransa ilə məhdudlaşmır. Avropa İttifaqı sülh fondu çərçivəsində prosesə qoşulur. Orta müddətli hədəf Rusiyanın Ermənistandan çıxarılması cari hədəfə paralel şəkildə həyata keçirilə bilər. Çünki Qərb İrəvan üzərindən bölgədə möhkəmlənərkən Moskvanın əks həmlələrinin də qarşısını almalıdır. Daha öncə də yazmışdıq bu hədəfə nail olmaq. Rusiyanın Ermənistandakı təhlükəsizlik rolunu sıradan çıxarmaq və onun yerini tutmaq üçün əsas bəhanə lazımdır. Bu hədəfə aparan yolda Azərbaycanın vasitə olaraq seçildiyi görünür. Və hazırlanan ssenaridə sərhəd təxribatının törədiləcəyi istisna deyil. Ermənistan Azərbaycana hücum edir və yaranan eskalasiya fonunda Rusiyanın eləcə də KTMT-nin müdafiə öhdəliklərini yerinə yetirmədiyini əsas gətirərək təhlükəsizlik müttəfiqini dəyişdirməyi, təşkilatdan çıxmağı aktuallaşdırır. Bakının bütün təksiblərinin rəsmi açıqlamalarının göz ardı edilərək irəli sürülən Azərbaycan Ermənistana hücum edəcək. İttihamı ictimai rəydə
alibin yaradılmasına hesablanıb. Və Borrellin timsalında ittihamın rəsmiləşdirilməsi prosesdə təxribat mərhələsinə keçildiyi yaxud yaxın dövrdə keçiləcəyi ehtimalını ön plana çıxarır. Bu kontekstdə əsas diqqət çəkən məqam Nikol Paşinyanın KTMT-nin noyabrın 23-də Minskdə keçiriləcək sammitində iştirakdan imtina etməsidir. Nikol anlayır ki, bu Rusiyanın təzyiqinin artmasına səbəb olacaq və sammit gününə qədər eləcə də ondan sonra Moskva-İravan xəttində kəskinləşməni gücləndirəcək. Azərbaycanla sərhəddə eskalasiyanın yaradılması ssenarisi də həm Moskvanı qabaqlamaq, həm də İravanın təşkilatdan çıxmasını aktuallaşdırmaq məqsədi ilə məhz KTMT-nin sammit ərəfəsində tətbiq edilə bilər. Mümkün təxribat ssenarisində proseslərin nəzarətdən çıxması və geniş miqyaslı hal alması gözləntisi də var. Əslində, orta dəhliz üzərində qanlı toqquşma planlarında hədəflərdən birinin bu olduğu da istisna edilməməlidir. Müəllif Asif Nərmanlı.